Ümumiyyətlə, məktəbli çantasının yükü nə qədər olmalıdır? Tutalım, siz 1-ci və 3-cü sinifdə olanda çantanız neçə kilo idi? Dəqiq neçə kilo idi yadımda deyil. Çünki sizin də yəqin yadınızda deyil və mənə qulaq asan heç bir adamın bu sual yadında deyil. Amma dəqiq yadımdadır ki, mənim 1-ci sinif kitablarım indiki uşaqların 1-ci sinif kitablarından daha ağır idi. Bunu məncə gedib arxivdən kitabları götürüb müqayisə edə bilərsiniz. Çünki hal-hazırdakı kitablar 2 yarım ilə bölünür. Və dərslər də demək olar eyni idi. Yəni o nöqteyi nəzərdən tədris planları da əsaslı şəkildə dəyişməyib, saatların da sayı əsaslı şəkildə dəyişməyib. Və demək ki, çantanın ağırlığını zaman oxuna qoysaq, ya o eyni olub və yaxud da zamanında bunu mediaya kifayət qədər gündəmə gətirə bilməyib, indi bu əsas mövzuya çevrilib. Bu asılıdır bizim məsələyə münasibətimizdən. Amma təbii ki, çantaların ağırlığı problemi var, yəni bunu da danmaq olmaz. Bu yalnız düşünmürəm ki, təhsilin məzmunu ilə bağlıdır. Həmçinin çantalar məzmundan əlavə evlərdən olan yüklə də ağırdır, əlaqəlidir. Eyni zamanda da təəssüf ki, bir çox siniflərimizdə müəllimlər tərəfindən heç də bizim, yəni Elm və Təhsil Nazirliyinin hətta tövsiyə etmədiyi və yaxud da dərs proqramının bir hissəsi olmayan dərs vəsaitləri olaraq əslində demək olmaz. Yəni müxtəlif vəsaitləri də şagirdlər məktəbə gətirirlər. Bu minvalla yəni biraz zəruri olan hissə, biraz valideynin ora əlavə etdiyi yük, bir qədər belə deyək, hansısa əlavə materiallar bu təbii ki, çantanı ağırlaşdırır və çanta yüngül olmalıdır. Təbii nə qədər yüngül olsa şagirdə bu qədər rahat olar. Nə etmək lazımdır ki, yüngülləşsin? Dediyim kimi, bu yalnız Nazirliyin səmimi olaraq yəni, günahı deyil və yaxud da ki, sualın cavabını Nazirlikdə axtarmaq da doğru deyil. Çünki həmin çantanı yükləyən tərəf Nazirlik deyil deyə düşünürəm. Nazirlik tərəfindən biz edə biləcəyimiz onu etmişik ki, əvvəl dərsliklər əgər 1 illik hazırlanırsa, hal-hazırda bu yarım belə deyil, illik hazırlanır. İbtidai sinif səviyyəsində səhv etmirəmsə, bir dərsliyin çəkisi təxminən 270-300 qram arasında dəyişir yarım illik, yəni dərsliyin. Yəni bu problem əgər hər birimizin problemidirsə, bu problemi deməli hər birimizin iştirakı ilə həll edə bilərik. Müəllimlər çünki əlavə vəsaitlər verirlər hazırlaşmaq üçün və burada iş dəftərləri də var. İş dəftərləri kifayət qədər, yəni dərs prosesi, dərslik komplektinin bir hissəsidir. Orada sual yoxdur. Mən dediyim kimi, bir var ki, iş dəftərləri hansı ki, dərslik komplektinin bir hissəsidir, bir də var ki, iş dəftərləri dərslik komplektinin bir hissəsi deyil. Ona görə yəni bu valideyn, müəllim, o cümlədən həmçinin nazirlik təbii ki, biz öz dediyim kimi boynumuza düşən hissəni başa düşürük.